Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Bugünkü video dərsim dərəcəni azaltma düsturları həm də yarım arqument düsturları haqqında olacaq. Yəni, düstur deyib əsla və əsla gözünüzü qorxutmayın. Bu video dərsində hər birinin izahını, hər birinin ispatını, misallarını bərabər həll edəcəyik ki, rahatlıqla mövzuya hakim olasınız. Düsturu təkcə əzbərləməklə bu işlər olmaz. Necə deyirlər, oxuyub anlayasınız, görüb rahatlıqla anlaya biləsiniz. Vaxt itirmədən başlayaq. Gördüyünüz kimi, kosinus 2 alfa düsturunun, yəni 2 qat kosinus üçün 2 qat arqument düsturunu yazmışam. Bunun niyəsini, hansı formada olur hər birini əvvəlki video dərsində geniş izahını vermişəm. Kosinus 2 alfanın bundan əlavə kosinusla bağlı necə düsturu var idi? Bax, yazıram bura. Kosinus 2 alfa bərabər idi 2 kosinus kvadratı alfa çıxılsın 1. Düzdür mü? Düzdür. Adam deyir ki, mən burada 2 kosinus kvadrat alfanı tək saxlamaq istəyirəm. Mən də deyirəm, saxla da, könül sənindir. 2 kosinus kvadratı alfa bərabər olsun. Bu, mənfi bir qarşıya müsbət 1 kimi gedəndə gedir kosinus 2 alfanın yanına. Olur, üstə gəlsin 1. Sonra bu da azmış kimi hər tərəfi 2-yə bölür. Olur, kosinus kvadratı alfa bərabərdir kosinus 2 alfa üstə gəl 1 bölünsün. 2. Və beləliklə biz artıq kosinus üçün dərəcəni azaltma düsturunu tapmış olduq heç hiss eləmədən. Hətta bunu belə haşiyəyə alım. Dostlar, vəsaitlərdə burada topanların yerini dəyişib. Bir üstə gəl kosinus 2 alfa bölü 2-dir. Onun üçün heç bir problem yoxdur. Və bu da hardan əmələ gəldi? Bax, bax, kosinus 2 alfa düsturundan istifadə edib. Dərəcəsini azaltdıq. Kosinus 2 yarım arqument düsturundan istifadə edib. Bunu tapdıq. Yarım arqument düsturunu necə tapaq kosinus kvadrat alfa bölü 2 üçün deyirsən, sən diqqətlə, səbirlə qulaq as. Bax, mən kosinus 2 alfanı dedik ki, kosinus kvadrat alfa çıx sinus kvadrat alfadır. Bəs bu kosinus 4 alfa olsaydı nə olacaqdı? Qayda olaraq bilirik ki, yenə də kosinus kvadrat 4 alfanın yarısı olacaqdı. 2 alfa çıxılsın, sinus kvadratı 2 alfa olduğunu rahatlıqla mənə deyəcəkdir. Bəs kosinus alfa olsaydı nə olacaqdı? Qayda-qaydadır. 4-ü yarıya böldüyüm kimi 2 yazmışam. Burada da alfadır. Alfanı yarıya böləcəm. Bölü 2 çıxılsın. Sinus kvadrat alfa böl 2. Yəni, qayda fərq qoymur. Bu sinus imiş, hə kosinus imiş. Bunu yazdım. Niyəsini deyim sizə. Buradan da qırmızı qələmi götürək. Buradan da bir dənə ox qoyuram. Adam mənə kosinus kvadrat vermədi də, verdi kosinus kvadrat alfa bölü 2, argumenti yarıya bölüb versə. Heç bir problemi yoxdur. Buradan sən rahatlıqla bunun argumenti, alfanı burada 2-yə bölməyib, sən də məcbursan, buradan onu kəsəsən. Yəni, 2 alfanın yarısı, burada alfanı yarıya bölübsən, mən də məcburam kosinus 2 alfanı həm də yarıya bölüm, eləyəcək kosinus alfa üstə gəlsin 1, bölünsün 2 və beləliklə biz kosinus üçün yarım arqument düsturunu da tapmış olduq. Hətta bunu biraz da irəli gedib kök ala da bilərik bundan. Yəni, kosinus alfa böl 2 bərabərdir müsbət mənfi, yəni rübündən asılı olaraq kök də çəkim sənin üçün. Bunu artıq kitabda kimi yazıq da. Bir üstə gəl kosinus alfa böl 2 şəklində tapmış olduq. Bax, düsturdan düstur, bir dənə kosinus 2 alfanın düsturundan bax, nə qədər düstur çıxarmış olduq. Və beləliklə, sənin əgər bunu unutduğun an olacaqsa, rahatlıqla özün çıxarılışını bilib tapa bilərsən, xatırlaya bilərsən. Buna bir nümunə yazmaq tələb olunarsa, məsələn, misalı bunu göy qələmlə yazaq. Məsələn, deyir, kosinus kvadratı 15, üstə gəlsin, deyək ki, sinus 60 dərəcəni mənə tap dərəcələrində yazaq. Bax, bir kərə mən burada ya bu sinusu kvadrata yüksətməliyəm, kosinus kvadrat, sinus kvadrat, eyni dildə danışsınlar. Ya da ki, bu kvadratını aşağı salmalıyam. Ya bunun kvadratının dərəcəsini azaldaq, dərəcəni azaltsam, olacaq, uzun yazacam ki, tam anlaşılan olsun. Olacaq, kosinus 2 alfa, 2-ni, argumenti 15-dir. 2-ni 15-ə vuracam, olacaq 30 dərəcə, üstə gəl 1, bölünsün 2 və üstə gəlsin sinus 60 dərəcə. Kosinus 30-un 30 dərəcədə dəyəri kök 3 böl 2-yə bərabərdir. Üstə gələcəm 1-i və məxrəcək 2-ni də unutmadan və üstə gəlsin sinus 60 da o da elə kök 3 böl
2-yə bərabərdir. Bundan o yanasında sizə saxlayıram ki, özünüz həll edib kökaltı mövzuları əgər rahatlıqla bilirsinizsə, bunu rahatlıqla da öhdəsindən gələcəksiniz. Keçək indi isə sinus üçün dərəcəni azaldaq. Demək, sinus üçün yenə bu kosinusun 2 qat argument düsturundan sinusla bağlı belə bir düsturu var. Kosinus 2 alfa bərabərdir 1 çıxılsın 2 sinus kvadratı alfa. Doğrudurmu? Doğrudur. Və adam yenə də tək qalmaq istəyir və mənfini əks tərəfə, mənfi 2 sinus kvadratı alfanı qarşıya atsam, olacaq müsbət 2 sinus kvadratı alfa. Bərabər olacaq. 1 qalır yerində və kosinus 2 alfa da məcburdur bura gəlsin. Çıxılsın. Kosinus 2 alfa oldu. Və hər tərəfi 2-yə bölək. Sinus kvadrat alfanı tək saxlayaq. Yəni, sinus kvadrat alfa bərabər olacaq. 1 çıx kosinus 2 alfa bölünsün 2. Və beləliklə biz sinus üçün dərəcəni azaltma düsturunu da sizlərə tapmış olduq. Bax, bunu da haşiyəyə alın. Demək, bu düstur haradan əmələ gəldi? Kosinusun 2 qat argument düsturunun sinusla bağlı hissəsindən. Bax, bunu ox olaraq da göstərim. Bəs bu yarım argument deyirsə, yəni o zaman olacaq bu sinus kvadratı alfa böl 2 olarsa, olsun. Yəni argumenti yarıya bölübsə, digərində də bu proses getməlidir. Yəni 1 çıxılsın, kosinus 2 alfanın yarısı alfa böləcəm 2-yə. Olub bitdi və növbəti bir düsturu da sizlər üçün çıxarmış olduq. Və bir ox da qoyaq kök altına sinus alfa böl 2 üçün tapaq deyirsənsə, sinus alfa böl 2 bərabərdir rübündən asılı olaraq müsbət mənfi kök altında 1 çıx kosinus alfa böl 2 və bu da növbəti düstur. Bunları da sən üçün haşiyəyə alın. Bu düsturların hardan gəldiyini yadında saxla ki, unudanda rahatlıqla tapa biləsən. Buna aid misal yazmaq tələb olunarsa sinusla bağlı. Məsələn, deyək, 4 sinus kvadratı 18 dərəcə üstə gəlsin. 2 sinus 54 dərəcəni hesabla. Əlbəttə, özün ilk öncə hesablama çalış. Sonra isə videoma baxa bilərsən. Demək, mən bunu uzun yazım, tam anlaşılan olsun. 4 vurulsun, 1 çıxılsın, kosinus 2-yə vuracam, 18-i 2-yə edəcək, kosinus 36. Düzdür mü? Bölünsün 2, üstə gəlsin 2 sinus 54 dərəcə. Burada 2 ilə 4 ixtisar gedir, qalacaq. 2 vurulsun, 1 çıx, kosinus 36, üstə gəlsin 2 sinus 54 dərəcə. Və 2-ni hər tərəfə vursam olacaq. 2 çıxılsın, 2 kosinus 36, üstə gəlsin. Sinus 54 90-a tamamlanırsa, mən bunu kosinus 36 şəklində də yaza bilərəm. Yəni 2 kosinus 36 şəklində yazandan sonra rahatlıqla bunların getdiyini görüb, cavabın 2 olduğunu bildik. Beləliklə, bu misalın cavabı oldu, nə? 2-yə bərabər oldu. Yəni, dərəcə azaltma düsturu önəmlidir. Hardan çıxarıldığında göstərdim, ümidvaram, anlaşılan oldu. İndi isə keçək tangens üçün dərəcəni azaltma düsturunu. Tangens üçün dərəcəni azaltma düsturu. Burada ilk öncə niyə bunları yazmışam? Kosinus üçün dərəcəni azaltma düsturunun budur. Az öncə göstərdim. Bu da sinus üçündür. Var mı problem? Yox. Biz də bilirik ki, tangens nə deməkdir? Tangens alfa. Bineyi qədimdən bilirik ki, sinus alfa böl kosinus alfa. Elə kvadratı da elədi, kubu da elədi, hər nəysə ki. O zaman belə qayda oldu ki, tangens kvadratı alfa bərabərdir. Mən sinus kvadratını yerinə yazsam, 1 çıx kosinus 2 alfa böl 2 bölünsün. Kosinus kvadratının alfanı yerinə də yazsam, 1 üstə gəl kosinus 2 alfa böl 2. Bunları bir-birinə böləndə artıq ümid varam, rahatlıqla bölündüyünü bilirsiniz. Və bu da bərabər oldu. 1 çıx kosinus 2 alfa
bölünsün, 1 üstə gəlsin, kosinus 2 alfaya bərabərdir. Yəni tangens kvadrat, bəlahətdə yazın belə, tangens kvadratı alfa, dərəcəni azaltma düsturu, bax, oldu burada. Yəni sinusla kosinusu bilirsənsə, rahatlıqla bunu tapa bilərsən. Bunun yarım arqument düsturu da artıq özün ümidvaram tapa bilərsən. Yəni tangens kvadratı alfa böl 2 düşsə sənə, bunu yenə də 1 çıx kosinus alfa, çünki 2 alfanı 2-yə yarıya bölmüşəm, 1 üstə gəlsin kosinus alfa və digərində kökündə artıq özün yaza bilərsən. Kotangens kvadrat alfa da tangensin tərsidir. Yəni kotangens kvadrat alfa üçün dərəcəni azaltma düsturu tangensin tərsi kimi baxa bilərsən. Yəni 1 üstə gəlsin, yəni kosinus böl sinus da axı. 1 üstə gəlsin kosinus 2 alfa bölünsün, 1 çıxılsın kosinus 2 alfaya bərabərdir. Bu da kotangens üçün dərəcəni azaltma düsturu. Əlbəttə ki, digərləri də eyni ilə kotangens kvadratı alfa böl 2-ni də artıq, yaxşı, bunu da mən yazım. 1 üstə gəlsin kosinus alfa, 1 çıxılsın kosinus alfa olduğunu da xatırlaya bilərsən və yaxud da haradan gəldiyini sənə göstərmiş oldum. Belə, mənim dəyərli dostlarım, yəni ki, unutduğum və yaxud da demədiyim şeylər oldu. Əvvəl növbəti video dərsində bu barədə də danışacağım. Özünüzü qoruyun. Növbəti video dərslərdə görüşənədək.